Xankəndidə məskunlaşan erməni separatçılar hərbi hazırlığa başlayıblar. Bu və digər xəbərlər barədə bir qədər sonra sizə ətraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun. Saat 12-yə ayrılan xəbər buraxılışında yenidən hərbinizi xoş gördük. Öncə anonslar, daha sonra təfərrüatlara nəzər salacaq. Separatçılar Xankəndidə hərbi hazırlıq keçir. Ermənistan yeni təxribata hazırlaşır. Tələbələri daşıyan avtobus açdı, 3 nəfər öldü, çox sayda yaralı var. Türkiyədə bir gecədə 2 dəhşətli yol qəzası baş verdi. Sumqayıtda 7 yaşlı uşaq məşqdən sonra öldü. Tanınmış idmançı az yaşlının ölümünə görə saxlanıldı. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Özbəkistanın Uzavtosanat Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Ulukbek Razıkulovu qəbul edib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Davam edirik. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Prezident İlham Əliyevə zəng edib. Tərəflər bir sıra məsələlərlə yanaşı Azərbaycan-Ermənistan münasibətlərindən də danışıblar. Blinken sülh müqaviləsi üzrə danışıqların əhəmiyyətinə toxunaraq, ölkəsinin bundan sonra da dəstəyini davam etdirəcəyini qeyd edib. Aprelin 30-da Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Azərbaycan Prezidenti İlham Əliyevə zəng edib. Telefon danışığı əsnasında Antony Blinken Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi üzrə danışıqların əhəmiyyətini vurğulayıb, bu xüsusda Birləşmiş Ştatlarının dəstəyinin davam edəcəyini bildirib. Dövlət katibi sülhün əldə edilməsinin mümkünlüyünə inandığını deyib və Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsinin qurulmasına toxunub. Prezident İlham Əliyev qeyd edib ki, Azərbaycan sülh gündəliyini dəstəkləyir. Ermənistanla sülh müqaviləsi üzrə danışıqlara başlamağın və münasibətlərin normallaşdırılmasının təşəbbüskarı məhz Azərbaycan olub. Bu xüsusda da Azərbaycan tərəfindən beynəlxalq hüququn norma və prinsiplərinə uyğun olaraq 5 prinsip Ermənistana təklif edilib. Azərbaycan-Ermənistan sərhədində Laçın sərhəd buraxılış məntəqəsinin qurulması ilə əlaqədar Prezident İlham Əliyev bildirib ki, bu məntəqənin qurulması Azərbaycanın suveren hüquqları çərçivəsində və bütün beynəlxalq qaydalara uyğun olaraq təmin edilib. Azərbaycan Prezidenti vurğulayıb ki, məqsəd hərəkətin məhdudlaşdırılması deyil, əksinə, nəzarətin təmin edilməsidir və artıq bu məntəqə vasitəsilə gediş-gəliş həyata keçirilir. Telefon danışığı zamanı Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əhalisinin hüquqlarının Azərbaycanın konstitusiyası və ölkəmizin tərəfdar çıxdığı beynəlxalq sənədlər çərçivəsində təmin olunacağı qeyd edilib. Bir müddət öncə Dövlət Sərhəd Xidmətinin Laçın-Xankəndi yolunda yaratdığı nəzarət buraxılış məntəqəsindən keçidlər təmin olunur. Bununla bağlı görüntülər yayılıb. Kadrlarda Qarabağda yaşayan vətəndaşların sərhəd buraxılış məntəqəsindən keçidinin qaydalara uyğun şəkildə tənzimləndiyi aydın görünür. Bir neçə gün öncə ölkəmizin suveren ərazisində Ermənistanla sərhəddə Laçın-Xankəndi yolunun başlanğıcında qurulan sərhəd buraxılış məntəqəsindən artıq keçidlər təmin olunur. İndiyə qədər ermənilər bu mövzu ətrafında oyunlar qurmağa çalışırdılar. Güya Azərbaycanda onlara müxtəlif maneələr yaradılacaq, keçidlərinə imkan verilməyəcək, hətta daha da irəli gedərək güya onlardan rüşvət tələb ediləcəyini bildirirdilər. Ancaq hər şey ortadadır. Azərbaycan öz humanistliyini, insanpərvərliyini, sülh tərəfdarı olduğunu bir daha nümayiş etdirdi. Təqdim olunan kadrlardan da göründüyü kimi vətəndaşların sərhədi keçməsi qaydalara uyğun olaraq nizam intizamdan və nəzakətli şəkildə təşkil olunur. Sərhədçilərimiz yüksək peşəkarlıq nümayiş etdirirlər. Beləliklə, Ermənistan rəsmilərinin Qarabağ ermənilərinin etnik təmizlənməsi və Laçın yolunun blokadasından bağlı iddiaları növbəti yalan təbliğatından başqa bir şey olmadığı bir daha sübuta yetirildi. Laçın yolunda təhlükəsizlik və sərhəd keçidində nəzarət təmin olunub. Qayda qanun çərçivəsində sərhədi keçməkdə heç bir problem yoxdur. Xəbərlərimiz
Xankəndidə məskunlaşan erməni separatçılar hərbi hazırlıq keçməyə başlayıblar. Bu barədə video yayılıb. Görüntülərdə uşaqların, hətta qızların da hərbi hazırlığa cəlb olunduğu əks olunub. Azərbaycanın Qarabağ İqtisadi rayonunun Rus sülh məramlarının müvəqqəti məsuliyyət zonasında olan Xankəndi şəhərində məskunlaşan erməni separatçıların hərbi hazırlığı ilə bağlı video yayılıb. Ermənilərin yaydığı video Xankəndi şəhərinin canub-qərbində yerləşən qanunsuz silahlıların dırnaqarası hərbi hissəsinin ərazisində lentə alınıb. Görüntülərdə uşaqların, hətta qızların da hərbi hazırlığa cəlb olunduğu əksini tapıb. Land of Fire Telegram kanalının məlumatına görə, hərbi hazırlığın keçirildiyi ərazi Azərbaycan ordusunun Şuşa şəhərindəki mövqələrinin 5 kilometr şimalında yerləşir. Türkiyədə bir gecədə iki dəhşətli yol qəzası baş verib. Tələbələri daşıyan avtobusun aşması nəticəsində çox sayda ölən və yaralananlar var. Bundan başqa, Sinop şəhərindən Kastamon istiqamətində hərəkət edən sərnişin avtobusu da qəzaya uğrayıb. Türkiyənin Bursa şəhərində tələbələri daşıyan avtobusun aşması nəticəsində 3 nəfər ölüb, 44 nəfər isə xəsarət alıb. Hadisə yerinə təcili yardım cəlb edilib. Yaralılar xəstəxanalara çatdırılıb. Bursa valisi Yakub Canbolat avtobusun maniyyə çırpılaraq açdığını bildirib. O qeyd edib ki, hadisə zamanı avtobusda 47 nəfər olub. Onlardan 3-ü müəllim olub. Məlumata görə, sərnişinlər arasında müəllimlərin övladları da olub. Mayın 1-inə keçən gecə həmçinin Türkiyənin Sinop şəhərindən Kastamonu şəhəri istiqamətində hərəkət edən sərnişin avtobusu idarə etməni itirərək yol kənarındakı su kanalına aşıb. Bildirilib ki, hadisə yerinə təcili yardım, polis və xilasetmə qrupları cəlb edilib. Yaralılar dərhal Sinopda yerləşən Atatürk Dövlət Xəstəxanasına çatdırılıb. Qeyd edək ki, onlardan birinin vəziyyəti ağırdır. Bakıda da dəhşətli qəza baş verib. Paytaxtın Binəqədi rayonunda qeydə alınan hadisədən sonra avtomobillərdən biri yanıb. Nəticədə 3 nəfər həyatını itirib. Paytaxtın Binəqədi rayonu ərazisində ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Vaz 2107 markalı nəqliyyat vasitəsi 2 Mercedes markalı nəqliyyat vasitəsi ilə toqquşaraq aşıb. Hadisə nəticəsində Vaz 2107 markalı avtomobildə baş vermiş yanğın zamanı 3 nəfər yanaraq ölüb. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidməti həlak olan şəxslərin cəsədlərini yanmış avtomobildən çıxarıblar. Yaralılar isə 3 saylı şəhər kliniki xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır. Sumqayıtda isə bədbəxt hadisə yaşanıb. Belə ki, az yaşlı məşq zamanı müxtəlif xəsarətlər alaraq dünyasını dəyişib. Artıq idman zalının müəllimi şübhəli şəxs qismində saxlanılıb. Ötən gün Sumqayıtda 7 yaşlı Fərid Baqarov məşq zamanı aldığı xəsarətlərdən ölüb. Bədbəxt hadisə Sumqayıtda yaşanıb. Məlum bədbəxt hadisə Hacı Zeynalabdin qəsəbəsi 19 nömrəli tam orta məktəbin idman zalında baş verdiyi bildirilir. Belə ki, 7 yaşlı Fərid Bakayev məşq zamanı müəyyən xəsarət aldığı bildirilir və həmin aldığı xəsarətlərdən müəyyən bir vaxt sonra dünyasını dəyişdiyi qeyd edilir. 7 yaşlı Fərid Baqarovun Sumqayıt şəhər uşaq xəstəxanasında ölməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. İlkin araşdırma zamanı Mehman Xəlilovun cüdo üzrə keçirilən məşq zamanı Fərid Baqarova xəsarətlər yetirməsi nəticəsində az yaşlının həyatını itirdiyi müəyyənləşib. Mehman Xəlilov hadisədən sonra şübhəli şəxs kimi saxlanılıb. Həm az yaşlanan, həm də məşqçinin yaxınları hadisəni şokla yaşayırlar. Mənə axşam zəng elədilər. Təcili özü çatdırır. Necə gəldim, çatdırdım. Gəldim, dedilər ki, bəs hal gecə belədir, uşaq buradadır. İnanmağım gəlmədi. Yəni bu adam onun ən sevimli şagirdi olub. Ən sevimlisi sevimlisi, yəni videolar da var, şəkilləri də var bir yerdə. Bu rayonlara getməli idilər. İndi məşq zamanı nə olub, halalı bilmirəm. Dəqiq mən təsərrüfatı ilə sizə çatdıra bilmirəm. Yaxşı istəyəmiyib uşaq özünü. Mehman da göstərib, aparım onu həkimə. Aparım həkimə, sonra həkimdən gəlib öyüdə bir oynayıb hayatda. Nəsə halı deyişib uşağım. Nəsə içəridən gəlib.
zedelenliyib, nəsə olub da, indi ola bilsin ki, məş zamanı, boyun da sınır, qol da sınır, qış da sınır idmanda, hər şey olur idmanda. Özü də biz qovumuq, lap yaxın qovumuq, indi öz sevimli şagirdi olub onun, oyla həmişə fəxrəli, deyir ki, bu qağıdan nəsə çıxacaq, bunu aparacaq hər yer özümlə. Qeyd edək ki, Mehman Xəyalov tanınmış idmançıdır və 2019-cu ildə Minskdə keçirilən 2-ci Avropa oyunlarında sambo idman növü üzrə birinci medal qazanıb. O, həmçinin digər yerli və beynəlxalq yarışlarda da yüksək nəticələr göstərib. Faktdan bağlı Sumqayıt şəhər prokurorluğunda Cinayət Məcəlləsinin qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsindən cinayət işi başlanılıb. İbtidai istintaq davam edir. Ötən gün ölkə ərazisində hava şəraitinin kəskin dəyişməsi nəticəsində bir çox bölgəyə güclü dolu və leysan yağıb, çaylara sel gəlib. Analoji vəziyyət Goranboyda da yaşanıb. Təbii fəlakət nəticəsində sel malqaranı aparıb. Leysan və dolu kənd təsərrüfatına, eləcə də avtomobillərə ciddi ziyan vurub. 15-20 başmalı idi. 20 dənə mal. O malı deməli çıxdıqdan da qonşulardan da deyir, kişikdə mal aparıb gəldim ki, inəyi buradan götür, saldı yalın altına. Sel gəlib, mallar, mal qaranı aparıb. Bir dənə iri buyumuzdur, yekə malı. İndi nə ölüsü var, nə dirisi. Bizim kəndin başında paseynini dağıdı. Su şınaqları hamısı dağılıb, bu dəqiqə kənd susuzdur demək olar ki. Bura əsas kəndin baseynin dağıdır, samahatın suların kəsi. Bax, şınaqlar bu deyil, burada gəlib ilişib ağaçları. Ani momentdə doğru gəldi, töküldü. Mənim evimi, navesimi pis günə qoydu. Meyvələrimizin hamısı yerdədir. Hamısı əri ağaçlardır, ərik meyvəsidir. Mənim də atamı vurubdu dolu, baş yarılıb. Evimizin kirişaları pis gündə, sahə əkinimiz taxıldı, arpadı, yerlə birdi, heç nə yoxdur. Nə meyvə var, nə əkin sahəsi qalıb, heç bir şey yoxdur. Zulüm əziyyətlə taxla baxdıq, hamısı yerdədir, heç nəyimiz yoxdur. Bir də gördüm ki, başıma nəsə düşdü belə. Haradasa yumurtadan yeşəydi, özümüz də gördünüz. Başımı yarıb bütün alqana qarq elədi. Başım da bak buranı bak bu vurdu bu. Tüyüğümüzə, cücəmizə, meyvəmizə ağaçda yarpaq yoxdur. Kətdə canlı qoymuşdur. Hə, canlı heç tat yoxdur, da acdıqdır heç tat. Cücəni öldürüb. Hə, dördünü, beşini məndən öldürüb. Qazın, yekə qazı, erkək qazı qapıda öldürübdür. Axşam saatlarında Tərtərə də güclü leysan yağıb. Nəticədə rayonda bir sıra fəsadlar yaranıb. Güclü yağışdan sonra yaranan sel nəticəsində bir sıra yaşayış məntəqəsində həyətləri və əkin sahələrini su basıb. Fəsadların aradan qaldırılması üçün aidiyyatı qurumlar dərhal hərəkətə keçib. Siz gələndə oradan nə qədər gəlirdi, çay kimi gəlirdi. Köyük, cücə, dam, daş, hamısı ev, hamısı dağılıb. Axırlar, kanallar işləmir, hamısı dümdüzdür. Bir xeyli qaynı nəymişdi, Allah deyə, boğazımıza çatıb əymişdi hamısını. Hamısı selap vardı. Axşam saatlarında Tərtərə yağan güclü yağış bir sıra fəsadlar yaradıb. Rayonun bir sıra yaşayış məntəqələrində sel və daşqınları, həyətyanı sahələri və əkin sahələrini basıb. Hal-hazırda biz rayonun Dəmirçilər kəndindəyik ki, Dəmirçilər kənd ərazisindən keçən su arxında daşqın yarandığından arx ətrafı yaşayış məntəqələri və əkin sahələri suyun altında qalıb. Yaranmış fövqəladə vəziyyəti aradan qaldırmaq üçün dərhal aidiyyəti qurumlar işə başlayıb. Evimizi basıb. Buyurun, deyəm. Şlanka hazırlayın.
Möhkəm dolu da düşdü, yağış da yağdı. Kanallarda su çox olduğuna görə bir çox evlər su bastı. Evdəkilər suyun içində qalıb çıxa bilmirlər evdən. Kənddə çox adamın evinə belə ziyan dəyib təsərrüfatına. Kəndin yarı hissəsinə demək olar ki, dəyib. Ən çox sahələrə, simişka sahələrinə, otlaq sahələrin yəni yararsız vəziyyətə gəlib. Yaşayış məntəqələrdə onun kimi. Yoxdur, yəni ağalımda deyilir, təmiz sudur, yeri yürüyordu. Haradan su gəldi? Yoldan bile, kapılardan bile. Davam edirik. Hibrid və elektrikli avtomobil sahibi olmaq istəyənlərlə bağlıdır sıradakı sujetimiz. AvtoAzərbaycan şirkətinin Bakıda ekoloji təmiz avtomobil konseptini özündə ehtiva edən yeni salonu fəaliyyətə başlayıb. Burada müxtəlif brendlərə məxsus elektromobil və hibrid avtomobil modelləri təqdim edilir. Bakıda hibrid və elektrikli avtomobil salonu fəaliyyətə başlayıb. Avtomobil sektorunda innovativ yanaşmaları və fərqli baxış tərzi ilə öndə olan AvtoAzərbaycan şirkəti ekoloji təmiz avtomobil konseptini özündə ehtiva edən İqalera avtosalonunda müxtəlif brendlərə məxsus elektromobil və hibrid avtomobil modellərini təqdim edir. Bu mərkəzdə müxtəlif brendlərə məxsus ekoloji təmiz avtomobillər tam zəmanətlə və münasib alış şərtləri ilə müştərilərə təklif olunur. İqaleri yerli avtomobil bazarında yeni bir dalğa və trend olan ekoloji təmiz modellərlə bağlı suallarınıza detallı və ətraflı cavab tapa biləcəyiniz innovativ bir məkandır. Mərkəzdə bütün avtomobillər üçün sınaq yürüşü mövcuddur. Otoplaza Mol avtomobil şəhərciyində yerləşən İqaleri multibrand avtomobil mərkəzində unikal bir fürsət də var. Mərkəz 12 aya dək faizsiz və komissiyasız kredit şərtləri ilə hibrid və elektrik avtomobilləri əldə etmək fürsəti verir. Ünvan Babək prospekti 61C Otoplaza Mol avtomobil şəhərciyi. Telefon 989. Bu saata sizə çatdıracaqlarımız bu qədər. Siz isə gördüklərinizi və sizin narahat edən məsələləri bizim qaynar xəttimizə bildirə bilərsiniz. Bundan əlavə, hər zaman yenilənən, dəqiq qərəzsiz xəbərlərimizi Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Növbəti xəbər buraxılışımız saat 15-dədir. Baxmağı unutmayın. Hələlik.